tarixdə belə bir şey görməmisiz. Bir ölkənin rəhbəri 10 milyon qadın vətəndaşını başqa bir ölkəyə vermək istəyir. 1973-cü ildə Çinin lideri Mao, Amerika Birləşmiş Ştatlarının Milli Təhlükəsizlik Müşaviri Henry Kissingerlə Pekində görüşür. Mao 10 milyon Çinli qadını Amerikaya göndərməyi təklif edir. Həmin görüşün diyaloqlarına diqqətlə baxdım. Mao bu fikri zarafatkarışıq cümlələrlə ifadə edir. Hər cümlədən sonra otaqdakılar gülürlər. Gəlin bu təklifi zarafat kimi qəbul edək. Amma həmin təklif zarafat yox, ciddi olsaydı necə olardı? Qeyd edim ki, həmin dövrdə Çində yoxsulluq yüksək həddə idi və əhali sürətlə artırdı. Mao çox uşaq doğduğu və savaşa bilmədiyi üçün qadınların sayını azaltmaq istəyə bilərdi. Bu böyük köçlə ölkəsinin əhali artımı tempini xeyli azaldardı. Bir neçə ilə Çinlilər sürətlə Amerikadakı ən böyük etnik qruplardan biri olardı. Amerika Birləşmiş Ştatları üçün sosial-siyasi böhran yaranardı. Yəni, bu təklif real olsaydı, Çin qazanclı çıxardı. Mao'nun bu qəribə və zarafatyana təklifi 2002-ci ildə məxfi arxiv sənədlərinin açılması ilə üzə çıxıb.